Qırmızı körpü buraxılış məntəqəsində koronavirusa qarşı profilaktiki tədbirlər gücləndirilib. Çində yayılan koronavirusla bağlı ölkəmizin qərb sərhədində yerləşən qərb ərazi baş gömrük idarəsi, qırmızı körpü gömrük postu da gücləndirilmiş iş rejimində çalışır. Gün ərzində Gürcüstandan ölkəmizə gələn piyadalar və nəqliyyat vasitələri ciddi yoxlanılır. Hələlik virusa yoluxma halının qeydə alınmadığı bildirilir. Koronavirusla bağlı buraxılış məntəqəsinin girişində Gürcüstan ərazisindən Azərbaycana daxil olan nəqliyyat vasitələrinin şinləri dezinfeksiya olunur. Piyadalara isə məntəqədəki termovizorlar vasitəsilə nəzarət edilir. Hərarətə həssas olan avadanlıq, temperaturu olan insanı dərhal aşkar edə bilir. Gücləndirilmiş iş rejimində çalışan buraxılış məntəqəsinin əməkdaşları isə maskalardan istifadə edir. Qırmızı körpü gömrük buraxılış məntəqəsindən onu da bildirdilər ki, virus təhlükəsi xəbəri yayılandan bu günə qədər virus daşıyıcısı ehtimal edilən vətəndaş qeydə alınmayıb. Qeyd edək ki, bu günədək Çində yayılan koronavirusdan dünyasını dəyişənlərin sayı 259 nəfər, yoluxanların sayı isə 11 mindən çoxdur. Gömrük xidməti leytenantı inspektor Pərviz Bağırov. İlk öncə yəni ölkəmizə gələn vətəndaşları ciddi sürətlə nəzarət olunur. Bunlar əsasən texniki nəzarət vasitələrindən istifadə olunur. Termovizorlardan, yəni uzaqdan vətəndaşların bədən hərarətinin ölçülməsi vasitəsində istifadə olunur ki, yəni uzaqdan vətəndaşların temperaturası ölçülür, bədən hərarəti ölçülür və ölkə ərazisinə o cür daxil olurlar. Əgər hər hansı bir fakt aşkar olunarsa, bu barədə Səhiyyə Nazirinin təcili tibbi yardım briqadasına məlumat verilir və həmin vətəndaşlar təcili tibbi yardım əməkdaşlarına təhvil verilirlər.